Ay bunlar tigir oldu diye. Hocam bunları da götürün. Allah sizin canınızı sağ eylesin. Yine deyirəm. Rusya'da Taliyat'ta yaşayan kardeşlerimizin əvəzindən gelmiş. Allah onları var eylesin. Allah canınızı sağ eylesin. Deyirəm onlar da. İndi bir sene deyirəm. Məsəl bunlarda bir şey artıq olmaz. Uşaqlarda palmazra çəkən var. Hə, ala bilər. Nə qədər vermişsiniz? 4 blok verir. 4 blok? Hə, gətirirlər. Hə, 4 blok alıb çəkdi də verə. Hə, indi maşallah. Qalın da bizim 20 blok da bir uşaqlara da saxlayır. Hə, hə. Nazislərdən saxlayır. Palmal bant. Ay. Bunlar da götürür. Ay. Şokolata qaydadır. Çəkə bilərəm. Taliyyatda yaşayan kardeşlerimiz gönderir. Allah onları var eləsin. Rusya'da yaşayan bütün Azerbaycanlı kardeşlerimiz var olsun. Uşaqlar orta məktəbdən. Maşallah. Allah var eləsin. İnşallah. Ben deyəm.